Yevlaxda 78 yaşlı kadını qarət edən iki nəfər saxlanılıb. Araşdırmalarla müəyyən edilib ki, Yevlax rayon sakinləri Elçin Rızayev ve əvvəllər məhkum edilmiş Amil Qəmbərov yaşlı kadına zor tətbiq edərək evdən 1000 manat pul uğurlayaraq qaçıblar. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində hər iki şəxs polis əməkdaşları tərəfindən saxlanılıb. Qeyd edilən faktla əməliyyat istintaq tədbirləri davam etdirilir. Bu şəxslərin digər analoji cinayətlər törətdiyi də istisna olunmur. Onların əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Yevlax rayon polis şöbəsinə məlumat verə bilərlər.